Müdafiə Nazirliyi ilə Qazaxıstan Müdafiə Nazirliyi arasında imzalanmış birgə fəaliyyət planına əsasən hər iki ölkənin hərbi dəniz qüvvələrinin dəniz piyadaları və xüsusi təyinatlarının iştirakı ilə birləşik 2024 taktiki təlimi keçiriləcək. Təlimə hazırlıq çərçivəsində ölkəmizdə səfərdə olan Qazaxıstanlı hərbi qulluqçular Azərbaycan hərbi dəniz qüvvələrinin dəniz piyadaları və xüsusi təyinatları ilə birgə şərti terror qruplaşmaları tərəfindən zəbt edilmiş adanın azad edilməsi, dənizdə təhlükəsizlik əməliyyatlarının tapşırıqlarını məşq edəcəklər. İyulda Qazaxıstanda keçiriləcək təlimdə əsas diqqət döyüş uzlaşmasının təmin edilməsinə yönəldiləcək.